Yandırdı mənim cismimi qiymət gecə yari. Baş verdi kasıb üçün bir fəlakət gecə yari. Şura yenə qalxdı gecə ceyran dağına çün, göstərməyə öz xalqına dəhşət gecə yari. Qiymət yenə qalxdı, yenə cəllad işə düşdü, başlandı müsibət və cinayət gecə yari. Sordum nə üçün xəlvəti qiymət gecə artır, bəlkə gəlir ol şuraya şəhvət gecə yari. Gündüz var imiş haqqı ədalət, çəkinirlər, artır uyur ikən bu ədalət gecə yari. Duyduğu xəbəri benzinə qaçdı yenə xərqim, başlandı yenə bizdə rəzalət gecə yari. Der, şuri tarif bir də pozğun kəpənəylər, soymuş bu yazıq milləti xəlvət gecə yari. Sustuqca bizim millətimiz, bax, o qədər bir zalım tapacaq zülmə cəsarət gecə yari. Kimsi götürər dərsi ki, olmaz belə qardaş, kimlərsə deyər başladı qibət gecə yari. Yatmış demə öz xalqına elcin, nə bilirsən, bir də gördün ki, tavan eylədi qeyrət gecə yari. Bir də gördün ki, tavan eylədi qeyrət gecə yarı.